YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında oktyabrın 5-də gün ərzində ara bir yağış yağacağı gözlənilir. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-16, gündüz 17-19 dərəcə olacaq. Bakıda gecə 14-16, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Daha ətraflı xəbərlər.